Artıq mən bu 3 ayı bitirdikdən sonra rahat İtaliyaya gedib italyanlarla danışa bilərəm. Hətta mənim italyan dostlarım var, onlarla mən artıq italyan dilində danışıram və çox təəccüblənirlər ki, sən necə, yəni 3 ay bundan qabaq heç danışa bilmirdin, sən necə indi bizdən səlis dialoq qurursan, yəni çox təəccüblənirlər ki, yəni bu nə metodikası ki, belə, yəni biz də öyrənmək istəyirik. Birinci dərsdə 20-ci dəqiqədən sonra danışmağımız heç bir müəllim yanında məndə bu alınmırdı. Instagramda görəndə heç inanmağım gəlmir ki, necə olar ki, yəni 20 dəqiqədən sonra danışmaq olar. Amma Aydan xanımla biz dərsi keçəndə, artıq o sözləri keçəndən sonra, ifadələri bizə başa salandan sonra başladım danışmağa və inanmadım özümə. Mən ev tapşırıqları eləməyi heç sevən bir insan deyiləm. Ona görə də bu səsləri dinləmək, bizdə 3 dəqiqəlik səslərdir, çox maraqlı keçir. Elə bir heç ev tapşırığı eləmirəm, sadəcə bir podkastda qulaq asıram, fərqli bir dildə çox maraqlı bir ev tapşırığı olur. Mi piacerebbe parlare in italiano perché mi piace un sacco la lingua italiana. Oggi vorrei parlare di un argomento molto interessante e molto importante per noi. Mi piacerebbe parlare sulla donna meravigliosa. È una medica e vive e lavora a Baku.